Bizim mentalitetdən danışaq. Bizim xalqın belə bir düşüncəsi var ki, bizlər uşağı çox qadağa qoyuruq. Həqiqətən Azərbaycan ailəsində övladın həyatına çoxlu qadağalar var. Yəni, əvvəldə qeyd elədiyimiz kimi, bəzi qadağalar məntiqi qadağalardır, uşağın zərərinədir, ondan danışmırıq. Biz bundan artıq olan yersiz, emosional qoyulmuş qadağalardan danışırıq. Və yaxud da ki, bir çox qadağalar uşağın müstəqilliyini bir qorxu kimi görürük. Bir çox qadağalar da onu ilə əlaqəlidir. Müstəqil fəaliyyət göstərməyə imkan vermirik. Deyirik ki, nəsə bir təhlükə başına gələcək, nəsə bir şey olar, yox, özü eləyə bilməz, bu dəqiqə bunun yaşı buna uyğun deyil. İnanırsınız, orada bir sual vermək lazımdır ki, yaxşı, hansı yaş həddi uşaq üçün normaldır, yaxşı, bu işi nə vaxt görəcək? Ancaq qərb ailə modelində, qərb ailə modelinin qüsurları da var, biz onlardan da danışmışıq, ancaq bəzi onların övlad tərbiyəsində olan yanaşmaları həqiqətən düzdür, ifrata da bəzən varırlar. Biz ancaq qismən onları öz ailə modelimizə tətbiq edə bilər. Onlar övladı ilk yaşlarında müstəqilliyə öyrədirlər. Müəyyən dərnəklərə aparırlar və çoxlu insanlarla bunlar ünsiyyətdə olur və yaxud da elə oyunlar var ki, uşağın müstəqilliyini artırır, uşağın intellektual səviyyəsini, psixoloji vəziyyətini daha da inkişaf elətdirir. Bax, o cür oyunları uşaqlara erkən yaşlarından tətbiq edirlər. Bəzi işləri müstəqil görməsi üçün bunlara imkan yaradırlar. Valideyn durur kənarda, müəyyən işlər tapışırır, təbii ki, yaşına uyğun olaraq. O işləri uşaq müstəqil icra eləməlidir. Biz isə necə eləyirik, sən dur kənarda, mən özüm görərəm. Hətta uşaq 10 neçə yaşına, məsələn 11-12 yaşına gəlib, yenə də ana öz qızına imkan vermir ki, ev işləri ilə məşğul olsun. Təbii ki, bu da nəticəsində necə olur? Uşaq müstəqilliyi öyrənməyəndə, böyüyəndə öz güvəni çox aşağı olacaq. Çünki bu, ümumiyyətlə bilmir ki, bu işi mən eləsəm, məndə alınar yoxsa yox. Bu inam, ancaq kiçik yaşlarda müəyyən işi eləyir, bu nəticə verir. O kiçik uğurlar uşaqda özünə inamı gücləndirir. Bundan sonra böyük bir işləri görəndə də bu, onu inamla icra eləyir. Bizim ailələrdə olan uşaqlar sosial fobiyası gücüdə olan uşaqlardır. İctimai rabitələrdə çox zəifdirlər. Bizə bir çoxları yazır ki, kütlədən bu insanlar qorxur, müəyyən bir proyekt veriblər, institutda tələbədir, institut tələbəsidir, müəyyən bir iş verilir. Bu insan bu işi icra eləməkdən narahat olur, fikirləşir ki, bunu eləyəcəm, alınmayacaq və yaxud da bu iş nəticəsində kimlərlənsə ünsiyyətdə olmalıydı, ünsiyyət eləyəcəm, necə alınacaq? Bu uşaq bu şeyləri düşünür. Hansı ki, bu məsələlər artıq çoxdan həll olunmalıdır. Bu, o işin başqa cəhətlərini düşünməlidir. Bir çox hallarda bu ondan qaynaqlanır ki, ailədə uşaqlara düzgün tərbiyə verilmir. O qədər uşaqları sıxırıq, müstəqilliyini əlindən alırıq ki, kompleksli, qorxaq, cəmiyyətdən çəkinən, öz fikrini demə cürəti olmayan, öz güvəni aşağı olan, özünə etimad eləməyən, məndə alınmayacaq, başqalarına etimadı daha güclü olan, tez təsirlənən, infantil insanlar böyüyür. Fiziki olaraq böyüyüm, ancaq şəxsiyyət olaraq, düşüncə olaraq uşaq kimi qalıb. İnfantildir budur.